Yüksek xolesterinin bilmədiyiniz simptomu. Bir çoxlarımızın fikrinə görə, xolesterin artıq ziyanlı bir maddə, sanki toksin, zəhərdir. Lakin bu belə deyil. Xolesterin insan orqanizminin normal fəaliyyəti üçün ən vacib maddələrdən biridir. Xolesterin bütün hüceyrələrin membranlarına daxildir. Hormonların, o cümlədən cins hormonların, D vitamininin sintezində, və mübadilə proseslərində iştirak edir. Sinir toxumalarını əhatə edən qoruyucu qatı əmələ gətirir. Xolesterin yalnız o halda təhlükəli maddəyə çevrilir ki, onun səviyyəsi orqanizmdə normadan yuxarı qalxır. Bu halda artıq istifadə olunmamış xolesterin damarlarda yığılmağa başlayır ki, bu da damarların daralmasına, zəifləməsinə, tıxanmasına gətirib çıxardır. Bütün bunlar isə öz növbəsində ürək-damar sistemi xəstəliklərinin, infarkt və insultun əsas səbəbləridir. Təəssüf ki, bir çox hallarda yüksək xolesterin özünü heç bir simptomla biruzə vermir və burada bir çox insanların fikirləşdiyi kimi artıq çəki əsas rol oynamır. Bəli, kilolu insanların bir çoxunda xolesterinin səviyyəsi də normadan yüksək olur. Lakin bu hər zaman belə deyil. Bəzən kifayət qədər kök insanın xolesterini normada, arıq insanın isə əksinə yüksək çıxır. ABŞ-ın Milli Ürək, Ağciyər və Qan İnstitutunun mütəxəssislərinin müşahidələrinə görə, yüksək xolesterin özünü ayaqlarda əmələ gələn ağrılar və xoşagəlməz hisslərlə biruzə verə bilər. Xolesterin damarlarda yığılaraq, periferik damarların xəstəliyinin inkişafına səbəb olur. Bunun nəticəsində ayaqlarda qan dövranı pozulur, ayaqlarda spazm, sıxılma, qıc olmalar, ağrılar əmələ gəlir. İnsan əvvəlki kimi tez-tez yeriyə bilmir. Uzaq məsafələrə piyada gedə bilmir. Piyada gedəndə ağırdan dayanmalı və bir qədər dincəlməli olur. Səbəbsiz axsamağa başlayır. Mütəxəssislər qeyd edirlər ki, bu simptomlara ciddi yanaşmaq və vaxtında həkimə müraciət etmək lazımdır. Əks halda patoloji proses ürək və beyin damarlarını əhatə edərək, İnsult və ya infarktın inkişafına gətirib çıxarda bilər.